hal-hazırda üzerinde durduğumuz bu suarma kanalı qurultay suarma arxıdır. Torpaq məcralı suarma arxıdır. Bunun uzunluğu 20.4 km təşkil edir. Ötən illərdə bu suarma arxının su itkisinin azaldılması məqsədilə, aradan qaldırılması məqsədilə beton üzlüyə alınması işləri, əsası təmir işləri aparılmışdır. 4000 metr hissəsində simetraya uyğun olaraq beton üzlüyə alınma işləri aparılacaqdır. Bundan ötən illərdə artıq 1800 metrində bu işlər başa çatdırılmışdır. 2022-ci ilin planına uyğun olaraq isə 1171 metr hissəsində beton üzlüyə alınma işləri həyata keçiriləcəkdir. Üzülü suvarma sistemlər idarəsinin balansında hal-hazırda 181 ədəd subartisan quyusu fəaliyyət göstərir. Bu quyular həm əkin sahələrin suvarma suyla təminatına, həm də eyni zamanda əhalinin həm məişət kommunal, həm də içməli suya olan tələbatının ödənilməsinə xidmət göstərir.